Göydən qoz yağır. Rafiq İsmailov. Günlərin bir günü dovşan daşın üstündə oturmuşdu. Birdən başına bir qoz düşdü. Yaman ağrıtdı. Dovşan təəccüblü şəkildə ətrafa baxdı. Ətrafda heç bir qoz ağacı görmədi. Fikirləşdi ki, yəqin göydən düşüb. Dovşan oradan uzaqlaşdı. O, ayının yanına gəlib dedi. Ay astı davam, xəbərin var, göydən qoz yağırıq. Ola bilməz. Doğru sözümdür, biri də mənim başıma düşdü. Ayı da meşədə gəzərkən tülkü ilə rastlaşdı. Ayı bu xəbəri tülküyə də çatdırdı. Tülkü lələ, ehtiyaslı ol. Dovşan deyir, göydən qoz yağır. Nə danışırsan, elə şey olar? Mən də inanmırdım. Amma dovşan əminliklə belə deyir. Tülkü də fikirləşdi ki, sincab bu xəbərə sevinəcək. Ona görə də tez özünü sincabın yanına yetirdi. Ay sincab, eşitmisən? Göydən qoz yağır. Doğrudan? Hə, biri də dovşanın başına düşüb. Sincab bu xəbərdən məmnun oldu. O, budaqdan budağa tullanaraq şıqırmağa başladı. Göydən qoz yağır, göydən qoz yağır, göydən qoz yağır, göydən qoz yağır. Sincab birdən bir qarğaya rast gəldi. Ona dedi. Qarğa qardaş, deyirlər göydən qoz yağır. Biri də dovşanın başına düşüb. Ay, axmaq, o qozu mən atmışdım ki, daşa dəyib sınsın, ləhbəsini yeyim. O da dovşanın başına dəydi. Qoz sınmadı. Ancaq, deyəsən, dovşanın başı xarab oldu. Niyə başı xarab olsun? Heç göydən də qoz yağar, yağazdan düşmüş olar, ya da biri atmış olar.